Hoş gördük, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Artıq yay aylarının ortalarını yaşayırıq, yayın bitməsinə 40 günümüz qaldı. Və buna görə də yay tətili olaraq mən öz işimdə endirim etməyə başladım. Uşaqlar artıq bildiyimiz kimi yay tətilindədirlər, artıq məktəbə getmirlər. Uşaqlarımızda, körpələrdə bel əyriliyi, boyunda, beldə problemlər var. Bu yeni yetmələr 12 yaşına, 13 yaşına kimi müraciət edə bilərlər. Artıq gələnlər var, uğurlarımız var. Siz də müraciət edin. Burada bütün xidmətlər 15-50% endirimdir. Yəni 15 lariyadır. Bir seans. Bundan sonra zob xəstəliyi, migren, məddə, bağırsaq problemlərində də yenə böyük endirim elədim. 30-dan 15-ədir. Yəni, sentyabrın 1-nə kimi, yəni bilmiş olun, müraciət edin. Zob xəstələri mütləq sənədlə gəlməklərini tövsiyə edirəm. Rəsmi olmalıdır, nə qədər dəyişdiyini görmək üçün. Yəni, son zamanlar uğurlarımız, axırıncı uğurlarımız 17-dən 6-ya düşüb bilirsiniz. Rəsmi çalışmada cəmi 10 günə. Özəl krem var, çox vaxtı da özünüz o kremdən istifadə edib evdə məşğul olursunuz. Bundan başqa bu yaz sezonunda yenə endirim elədim bel ağrılarına. O da 20 lariyə düşdü. Bəzən 5 seansa, yəni cəmi 100 lariyə qutara bilirsiniz. Seanslar 5 seans, 7, bəzən çətin xəstələrə 10 seans gəlir. Müraciət edin, əlaqə saxlayın, telefon və əsas WhatsApp nömrəmi bildirirəm 555 13-64-88 Ünvanım Marneul şəhəri Mirab Gustava 40. Bu, bildiyimiz kimi mərkəzdə Justisiyanın yanından deməli Sadaxlıya gedən yol, hansı ki keçmiş Moskovski aerodroma gedən küçədir. Evin önündə isə iş yerini tanıdan reklam var. Dəyərli dostlar, xahiş edirəm bəyənin, paylaşın ki çox dostlarımız bunu görsün. Yəni xəbərdar olsunlar. Eyni zamanda mənimlə çalışmaq istəyən menecer vəzifəsini, reklamçı vəzifəsində çalışmaq istəyən insanlar, onları da dəvət edirəm ki, o insanın mənimlə gördüyü işdən %20% qazanc əldə edir. Və bundan başqa da artıq insanlar gəlir, dərs alırlar, dərslərimiz də var, dərsə qoşula bilərsiniz. Artıq Türkiyədən dərs almağa gələn var, bizim yerli qardaşlardan dərs alanlar var, hətta bunlar artıq hazırdırlar çalışmağa. Evlərdə bilirsiniz, mən gedə bilmirəm. Evə əgər belə bir bacarıqlı insanlara ehtiyac varsa evə də göndərə bilərik, yəni ki evdə xidmət edərlər sizin üçün. Sağ olun, görüşmək üzrə.